Müğənni İbrahim Tatlıses'in Tatlıses Sevinin baş menedjeri olarak çalışan Fulya Akbay Topraki hədədiyi ve təhkir etdiyi iddia olunub. 4 ilə qədər həbs cəzasına məhkum edilməsi gözlənilən şikayətlə bağlı yekun qərar verilib. Məhkəmədə Fulyanın vəkili Şeyda Yıldırım ifaçının müvəkkilinə təhqiramiz mesajlar göndərdiyini də bildirib. Tatlıses isə öz növbəsində ona ünvanlanan ittihamları inkar edərək şirkət işlərini Fulya və digər işçilərə həvalə etmişdim. Daha sonra şirkətdə qanun pozuntuları olduğunu öyrəndim və işlərinə son verdim. Sözü gedən mesajlar mənə aid deyil deyib. 3 həftə əvvəl yekunlaşan ittiham davasının nəticəsi açıqlanıb. Məhkəmə İbrahim Tatlıses'ə təhqir etdiyi üçün 740 lira cərimə və təhdid ittihamı ilə əlaqədar 2 ay 15 gün həbs cəzası verib. Məhkəmə hökmün elan edilməsini təxirə salıb.